xeyir dəyərli izləyicilər, hər birinizi Milli Səsdə yenidən xoş gördük. Bir daha xatırlatma edim ki, Milli Səs yarışması həm bəstəkar, həm də xalq mahnılarını ifa edən iştirakçıların yarışmasıdır. Bir daha xoş gördük hamınızı və dünən bircə gün efirdə olduq, amma buna baxmayaraq ölkənin hər yanından bizi minlərlə tamaşaçı izlədi və bilirsən Nübar. Mənə Instagramdan, Facebookdan, sosial şəbəkələrdən yüzlərlə mesajlar yazdı tamaşaçılarımız. Nə yazırlar, nə deyirlər? Elə maraqla soruşursan ki, elə bil sənə heç nə yazmayıblar. Təbii ki, yazıblar, amma mən sənə yazılanları bilmək istəyirəm. Yaxşı, mənə yazılanları mən sənə birazdan qısa fasilədə deyərəm, danışaram nələr olub. Çox maraqlı mesajlar gəlmişdi. Amma tamaşaçılar çox diqqətlidirlər, ani bir epizodu belə gözdən qaçırmamışdılar. Əlbəttə, Azərbaycan tamaşaçısı çox diqqətlidir, ağı qaradan seçməyi yaxşı bilir və eyni zamanda musiqini yaxşı bilir. Hamısın adından gəl. Həbibə göndər məni. Hara göndər? Həbibə göndər. Həbibə. Kəllimə ləvəkən yaxdın ay çiçək. Ritminiz yoxdur da, burada dörd adam sizə deyir ki, sizin ritminiz yoxdur. Siz elə dirənmişsiniz ki, yox, mən burada olmalıyam. Olmur axı belə. Gəlmişəyəm otağına, oyadam səni. Yox, yaxın, siz estrada yarışmasına gedin, ayrə olunlar. İndi ola bilər, sözə həzindən unutmuşam, üzülürsən. Hikmət Qasımov, Siyavuş Kəriminin ömrümün istəyi mahnısını ifa edəcəm. Həzin bulaq kimi, sönməz çıraq kimi, sevgim gələr diləyər. Həzin bulaq kimi, sönməz çıraq kimi, sevgim gələr diləyər. Hicran gəlib getməz, coşan könlüm dinməz, bunu heç kəs bilməz yar. Sənsiz yanar ürək, coşar arzu dilək, dönər solğun gülə yar. Sonra? Harda qaldın harda, gözüm intizarda, qayıt baharım tez gəl. Sevimli gül yarım, şirin arzularım, yolunu gözlərəm gəl. Sənsiz yanar ürək, coşar arzu dilək, dönər solğun gülə yar. Sənsiz yanar ürək, coşar arzu dilək, dönər solğun gülə yar. Bir tempdə olan bir şey oxuyun ki, ruhumuz biraz da belə. Siz bizi ağladırsınız, biz də ağlayırız. Nə oxuyarsan bir tempo boyu nəsə bir şey? Həyəcandan yadıma düşmüş. Xalq mahnısı oxu da. Sarı gəlin oxu. Sarı gəlin oxu. Yox, qoy bir dənə oynaq mahnı oxusun da. Get balvandır oxu da, amma. Gözəllər sultanı, mələklər şahı, ala gözlü yarım getmə amandı. Dərdinə xəstəyəm, çəkərəm ahı, ölərəm loğmanım, getmə amandı, getmə amandı, getmə amandı, getmə amandır, getmə ax. Sonuncu. Baxım, görüm. Yox, sonuncu görüm. Özüm. Yox, gəl bura. Özüm, özüm. Hamımızın adından gəl. Gəl, təbrik edirəm oğlum. İkisi bir də. Gəl, uğurlar sənə. Üstündə dava edəsən. Və daha bir iştirakçımız qızıl bileti qazandı. Təbriklər, dostum. Necə idi? Çox həyəcanlı keçdi, həqiqətən. Tər basıb ürün mən artıq.
Amma çox sevindim keçməyimə. İnşallah daha da uğurlu olar bu yol mənim üçün. Mənim üçün bir fəxirdir bu yarışmada iştirak eləmək. Biz də sənin adına çox sevindik, amma növbəti mərhələdə daha böyük gərgin anlar yaşayır, səni gözləyir və buna görə də daha güclü hazırlaşmaq lazımdır. İndidən planlamışsan hansı ifanı eləyəcəksən, yoxsa gedib fikirləşəcəksən? Gedib fikirləşəcəm eləyibdə inşallah. Aha, ilk dəfə də ümumiyyətlə yarışmaya qatılırsan? Xeyr, mən səs uşaqlar yarışmasında və o cümlədən beynəlxalq müsabiqələrdə iştirak eləyibmişim. O zaman ulduzun parlasın. Aylı gecə sərin küləy göy çəmən Dört yanımız ətir saçar yasəmən Gecə gündüz bu sinəmdə döyünən Nə ürəkdir, nə könüldür Sən, sən, sən Yar sən, sən, ay balam Sən, sən, sən Sən, sən, sən. Bəs biraz həyəcanım var, özür istəyirəm. Hazırlaşmamısan deyək. Başqa nə oxuyursan? Amma yüksək tonallıqda oxu da. Yaxşı. Su sərindir, keçilməz. Bulanıqdır, içilməz. Mənə deyilər yardan keç. Yar şirindir, keçilməz. O yana döndər məni, yar bu yana döndər məni. Ürəyim yaralıdır. Həbibə göndər məni, ürəyim yaralıdır. Həbibə göndər məni. Hara göndər? Təbibə göndər. Təbibə. Təbibə. İndi ola bilər sözə həyəcandan unutmuşam, üzr istəyirəm. Həbibə göndər dedi. Təbibə göndər. Biləm, təbibə. Təbibə ola bilər orada. Təbib, təbib. Oğlum, gələn il Allah qoysa. Gələn. Hazırlaş gələrsən. İnşallah. Yaxşı yox. Aysel, bir dəqiqə, dayan qadın ol. Aysel, siz sırf bakal yarışmalarına qatılmalısınız, gözəlim. Emosiya, emosiya. Sən mənim ürəyimi deşmədin. Sevgilim seyrə çıxaq, burada gəlik baharım. Sevgilim seyrə çıxaq, burada gəlik baharım. Dil açır qəlbimizin... Bir dəqiqə, bir dəqiqə. Çox zil götürmə. Bunun nəqarətini harada oxuyasan? Sevgilim seyrə çıxaq, burada gəlik baharı. Gül açır qəlbimizin ən şirin arzuları Dil açır qəlbimizin ən şirin arzuları Anadır arzulara hər zaman Qarabağ Danışan dil dodağın ta kaman Qarabağ Qarabacan Qarabağ ana yurdum Bu çəmərlərdə gəzir Vaqifin şu gözəli Beynində çox oxuyursan, O bəri, o belə dəm tutdu, özünə belə. Neyi, səs musiqi yaxdan görə. Yaxşı da azdır, səsi də var belə. Bir şans bəlkəm verir. Allah, şans verə bilə, özünə şansız qalasın. Söz gəlində və laf yaxşı oxuyacam. Söz versən, mən şans verdim indi sənət dostlarım da. Mən də hə deyirəm. Qoy sevindirək də bunu bu günləri. Evə sevinə-sevinə geçsin. Amma söz verirsən ki, gələn dəfə bundan. Söz. Sumqayıtdan gəlirəmizdə söz. Heç nə dəyə dəyərəm. Söz, gəl. Artıq münsiflərimizdən qızıl bileti qazandı. Yeganə? Məmmədova. Yəni, çox sevinəm, həddən artıq.
Hətta müsiflərə belə söz verdim ki, yəni gələn dəfə laf süper olacağıma. Yəni söz verdim, bu sözü də yerinə yetirməyə əminəm. Rəfiqələrin də var, səninlə bərabər gəliblər. Bəlkə siz də gəlib onu dəstəkləyəsiniz, təbrik eləyəsiniz. Bəlkə onlar da olacaq. İnşallah. Çox sevinirəm. Biz də bu layihədə yer almışıq. İnşallah biz də sevinirik. O zaman qucaqlaşın da təbrik eləyin bir-birinizi. Bir gül sən dərmişəm gənclik bağından. Bir gülü çiçəyi dərmərəm sənsiz. Kam aldım ömrümün oğlan çağından. Bir bağa bahçaya girmərəm sənsiz. Bir gül sən dərmişəm gənclik bağından. Bir gülü çiçəyi dərmərəm sənsiz. Kam aldım ömrümün oğlan çağından. Bir bağa bahçaya girmərəm sənsiz. Şükriyyət aleyhim, şükür Xudaya, gördüyüm doğrumu, yoxsa bir rüya, dolu ürəyimə, bu dadlı xülya. Yaşaya bilmərəm bir kərəm sənsiz, şükriyyət aleyhim. İslam, İslam, bir yaxşı, ikinci repertuarım neydi? Evləri var Ayaman xana xana, evləri var Ayaman xana xana, mən kül oldum Ayaman, Ayaman yana yana. Mən kül oldum Ayaman, Ayaman yana yana. Yaylığının yanı buta, yaylığının yanı buta. Məni saldın Ayaman, Ayaman yanar oda. Məni saldın Ayaman, Ayaman yanar oda. Mən fikirləşirəm ki, ay İslam, sən milli vokal yarışmalarına qatılsan daha yaxşı olar. Estrada müsabiqəsi keçiləndə inşallah qatılar sonra. İnşallah. Çox sağ olun, sağ olun. Oxuyum. Getmək istəmirsən? Hal-hazırda içəridə münsiflərin qarşısında Aynur ifa edir. O Aynur ki, dünən də gəlmişdi. Və münsiflər ona hazırlaşması üçün yenidən şans vermişdilər. Vəfa etibar dedik, şahid olsun qoy bu əşqəm, ilk bahar dedik. Görək Aynurun vəziyyəti, aqibəti necə olacaq? O bu dəfə 4 münsifdən qızıl bileti əldə edə biləcəkmi? Amma Aynura qədər hələ ki atası buradadır. Gəlin bura. Salam, xoş gördük. Aynur ikinci şansı ilə özünü sınayır. Necədir, həyəcan var mı sizdə yəqin ki? Bəli, bəli, böyük həyəcan var. İnşallah görək də. Birinci dəfə gəldi, ifa etdi və evə qayıtdı. Necə idi evdəki təəssüratları bu dəfə? Biraz məyus olmuşdu. Amma hazırlaşması üçün yenidən şans. Bəli, bəli, bəli. İnşallah. Nə deyirsiniz, indi sizcə Aynur müsiflərdən qızıl kartı qazanacaq? İnşallah, çalışar. İnanırsınız. O zaman deyin, mən qızıma inanıram. Bəli, mən qızıma inanıram. Gərək. Aynur, sən Allah həyəcanı demədə, biz səndən bitər həyəcanı. Xeyr, həyəcanı deyiləm. Bazı da ikinci dəfər gəlmək. Bəli, həyəcan nədir? Tabi ki, görmüşsən də. Səliyanda maşallah, bütün yeni konsertlərdə sənə, qızım. O həyəcan çoxdan gedib, bildin? Burada ikinci dəfədir gəlmişsən, oxu. Başına mən dolanım. Bu da olur, biraz onu demək. Başqa tanıqda olur. Başına mən dolanım, harda qalmayı sayan intizar.
Ha, var da, müştirik var. İşteyirler. Korku yok mu? Özünü korkuzursan, korkutma özünü. Aç ağzını. Biraz da gülümse. Gülümse okuyanda. Bilemem olur ki menden doymuyorsa. Bestir, yakşı bir best. Var. Var, işleme yolları onun üstünde. Aynur. Bak bu insanlar. Gel bura. Özel sənətkarlar. İsteyir ki siz yaxşı oxuyasınız da. Məqsəd odur balam. Sən də gəlib özü bir qorxudursan. Qorxutma, sənin istedadın var. Ver görüm. Hə. Gələm. Acun xanım özü təqdim edir. Sən şans veririk ama lap yaxşı oxuyasan. Uğurlar sənə. Eşitdim. Salamat balam. Təbrik edirik səni. Sağ ol. İkinci dəfə gəldin və hazırlaşmışdın. Bəli, hazırlaşmışdım. Çox şükür qalib oldum. O zaman qucaqla atanı. Aynur, ikinci mərhələdə görək necə performans sərgiləyəcək, canlı ifaları ilə ansambl çıxış edəcək. Uğurlar sizə. Sağ olun. Ahu kimi gözləri yaşır, yaşır sözlər. Sen benim sen, ben seni yel, ne yel hazım sözler yel. Canım gözüm, her sözüm, sensiz ben nece dözüm. Orhan, Orhan, mahnını düz oxumursan oğlum. Açırdı. Mahnı belə deyil. Ama qəşək səsim var. Başka bir şey oxuyayım istəyirsiniz, olar? Qəşək səsim var. Oxu, ama... Bax, bura hazırlığa gəlmişsən, düz deyil. Bax, bu manada niyə səhv oxumalıydın ki? Sən buna hazırlaşıb. Həyəcan var ona qədər. Yaxşı, buyur. Uca dağlar, qarlı dağlar, başı daya. Uca dağlar, qarlı dağlar, başı daya. Bir yar sevdim ey, 14-15. Yaşılda eybi yoxdur ey Kibriyildi qaşıdaya eybi yoxdur ey Orxan, sənə qurban, qəşək səsin var. Yaxşı get təhsil al, yaxşı repertuar hazırla. İnşallah gələn il gəl. İnşallah, sağ ol. Yaxşı, Allah Amin. Qorusun səni. Səsini qoru, get təhsil al. Özünüz təqdim edin, buyurun. Əliyev Hüseyin. Həzin bulaq kimi, sönməz çıraq kimi, sevgim gələr diləyə. Həzin bulaq kimi, sönməz çıraq kimi, sevgim gələr diləyə. Hicran gəlib gedər, coşan könlüm dinməz, bunu heç kim bilməz. Yar, sənsiz yanar ürək, coşar arzu dilək, dönər solğun gülək. Hüseyin, başqa nə oxuyarsan? Gözəlim, aşığı salma nəsər Daha çox vokal dinli, biraz uyğunluq var. Qarşıqdır. Həsrətindən ölürəm, kəlbi zərdən Sənə çoxdan Sənə çoxdan vurulmuş bu dəli könlüm Neyləyim ki xəbərim yoxdur xəbərdən Yar, gəl mənə Ruhu da var. Adı nədir? Gəl oğul, gəl. Yox da, buna da verməyim ki, adı nədir? Yox, ey. Və hazırda Hüseyin qızıl bileti aldı, gəlir, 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 görək necədir?
Hüseyin, kameraya el eliye. Təbriklər. Çok sağ olun. Necə keçdi? Biraz həyəcanlıydım ama şükür ki bacardım. Sən qoxuyurdun ha. Çoxdan məşğul olursan musiqi ilə. Bəli. Evdə var başqa oxuyanlar? Xeyr. İlk sənsən. Evdən bir ulduz yetişir. İndi biz də həmin ulduzu parlatmağa çalışacağıq. İnşallah. Necə müddətdə hazırlaşırdın yarışmaya? Demək olar ki, hazır idim. Hər zaman hazır idim. İndi onda növbəti tura yəqin ki, hazırlaşmayacaqsın. İndi da oxuya bilərəm növbəti tura. O zaman ulduzun parlasın Hüseyin. Təbrik edirəm səni. Qardaşlarım doğurub sən, sağ ol. Yar olan yerdə ayaman. Ay ola, bax, baxdınız alırsınız siz. Siz niyə onu arabesləşdirirsiniz mən balam? Yollarını səhər axşam gözlərəm ay qız. Mikrofonu qoyuram yerinə balam. Oxuma mahnı çox deyib prosta. Münsiflər iştirakçıların müsbət keyfiyyətlərini, səs imkanlarını, səhnə mədəniyyətini qiymətləndirib onları qızıl biletlə mükafatlandırırlar. Xatırladım ki, qızıl biletlərin yarısını artıq iştirakçılar qazanıb. Qalanı üçün mübarizə hələ də davam edir. İndi isə sponsorlarımızdan danışaq. Milli Səsin sponsorlarından biri, milli brendimiz olan Azərmaş şirkətinin istehsal etdiyi Xəzər avtomobilləridir. Elə yarışmamızın qalibinə də Xəzər avtomobili hədiyə olunacaq. Əgər siz də münasib qiymətə komfortlu avtomobil axtarışındasınızsa, seçiminiz Xəzər avtomobili olsun. İdə parfüm şirkətinin özünə məxsus bir-birindən fərqli ətirləri var. Hansı ki, siz bu ətirləri İdə parfümdən əldə edə bilərsiniz. Azərbaycan brendi olan İdə parfüm ancaq öz kolleksiyası ilə məhdudlaşmır. Bununla bərabər istənilən parfüm brendlərinin satışını da həyata keçirir. Milli brendimiz olan İdə parfüm şirkətinin Azərbaycanda 18 satış nöqtəsi var. Bunlardan 17-si paytaxt Bakıda, biri isə Sumqayıtda yerləşir. Biz sizə unudulmazlıq vəd edirik. Digər sponsorumuz bizim tarla mürəbbələrdir. Öz doğma meyvə bağlarımızdan mövsümündə toplanan bol vitaminli meyvələrdən hazırlanan bizim tarla mürəbbələri hər mövsüm möhtəşəm dadı ilə süfrələrinizi bəziyir. Bizim tarlanın hər zövqə oxşayan bol çeşiddə mürəbbələri var. Bizim tarla mürəbbələri ilə Milli Səs yarışmasını izləmək çox zövqlidir. Hər anda, hər məkanda, hər evdə bizim tarla. Qardaşlarım doğurub sən, sağ ol. Yar olan yerdə ayaman. Ay ola, baxdınız alırsınız siz. Siz niyə onu arabesləşdirirsiniz mən balam? Yollarını səhər axşam gözlərəm ay qız. Mikrofonu qoyuram yerinə balam. Bunu oxuma mahnı çox deyib prosta. Təzəli bunlar. Əkiz bacılarsınız? Bəli. Adınız nədir? Dəniz Aysu. Hə? Dəniz Aysu. Dəniz Aysu, hə, nə oxuyursunuz? Əziz anam, şirin sözü anam, qəlbin kövrə işkin solmaz baha, güllər üzlü qara gözü anam, hara getsəm gözün mənə baha. Ana qəlbim laylalar yollar gəzər, doğma səsin ömrü günü bəzər. Lay lay dedin anam, lay lay dedin bəzər, həyat verdin mənə əziz anam. Neçə yaşınız var? 17, tamam olub, 18-in içindəyik. Maşallah. Haradan gəlmişsiniz? Sumqayıt, özümüz Gəncəliyik. Sumqayıt Musiqi Kollecində oxuyuruq. Kollecdə oxumusunuz, oxuyursunuz, tələbəsiniz, ikiniz də. Belə səsləri var, amma hələ çox çiğdirlər. Amma çiğdir, hələ. Qəşək səsiniz var, amma tam hazır deyirsiniz. Biraz da məşğul olmaq lazımdır. Kollecdə muğam üzrə oxuyursunuz? Bəli. Xanəndə. Xalq mahnısı bilirsiniz?
Hansı xalq hansını bilirsin? Çırpınırdı Qaradəniz. Çırpınırdı Qaradəniz. Yox, ey xalq mahnısı. Bizim xalq Azərbaycan xalq mahnıları. Sonra Azərbaycan maralı. Hə, oxuyur. Amma onu qoşa oxumayın da. Sən oxu, o oxusun. Sən oxu, o oxusun, sən oxu. Elə yaxşı. Sonra gəlin oxuyurlar bu. Ay qız gəzmə. Ay qız gəzmə. Aralı. Köllüm sənən yaralı. Ay qız gəzmə aralı. Balalar, Allah sizi saxlasın. Ay. Biraz təhsillə məşğul olun, sonra biz görüşərik sizlə. Hə. Gələn inşallah ciddi hazırlaşın. Ciddi. Çalışdıq sizə bir şans verib gördük alınmır. Çox hazır deyilsiniz. Hazırlıqsızsınız. İnşallah gələnir. Yaxşı qızlar. Amma qəşəng səsiniz var. Hə. Uğurlar. Yaxşı hazırlaşın gələnir. Üzərinizdə daha da yaxşı çalışın, gələni gələrsiniz. Oxuyum. Getmək istəmirsən? Yaxşı oxu, istedad qızım. Nə oxuyursan? Hacızadə Nuray, Aylaçın oxuyacam. Aha. Sən lazımdır tanalis verirsin burdan. Hardan oxuyursan? Yo, narato mesajı. Hə? Başlayır. Arazı xar lililə dəstə dəstə gülilə Arazı xar lililə dəstə dəstə gülilə Mən yarımı sevirəm şirin şirin Canaçın mən sənə qurban açıyan Canaçın mən sənə qurban açıyan Nuray, bu qəşəng, sonra? Dağlarda duman gözəldir, qaşların kaman gözəldir Dağlarda duman gözəldir Kızım, bu məlumdur, bəstəkar mahnılarından nəsə bir şey oxuya bilərsən? Tofiq Quliyev, Emin Sabitoğlu, Ramiz Mirişli, Oqtay Kazımov. O bu boyda bir cahanı yaradıb, yaradıb Yeri göyü asimanı yaradıb, yaradıb O bu boyda bir cahanı yaradıb, yaradıb Nuray. Yeri göyü Nuray. Neçə yaşın var balam? 17, 16. 17, 17 olacaq inşallah. 16 yarım. Mən dedim 16. Hələ bax, bir şey deyim də, sizin indi hələ səsiniz bundan da o yana inşallah ki, böyümə prosesləri gedəcək. Yəqin ki, məlumatımız var. Yəni, oğlanlarda 75% mutasiya getsə də, Qızlarda 25% də olsa mutasiya dövrü var. Və o dövr də 17 yaşından sonra bitir. İnşallah ondan sonra səsin daha gözəl olacaq. Amma mən bir dənə səndən istədiyim nədir? Mahnını xarakterisiz oxuma heç vaxtı. Səsin gözəl ola bilər. Xırdalıqların da ola bilər. Amma sən musiqiyə obraz verməsən, qızım, onu... Bir mənzərə yarat da özün üçün. Məsəl üçün, mən oxuyanda, yuxam oxuyanda, bir təsvir et özün üçün o nəğməni. Səs nə olsun qəşəkdir? Düzdür? Hə, o hissiyatlarla o yaranmalıdır o musiqi. Hə, onda sən ötürə bilirsən musiqini qarşındakı. Yəni, toxuna bilir. Oraya düşürsən, indi misal üçün sən oxudun, düz oxudun. Heç bir qüsurunda olmadı. Amma sən mənə toxunmadın. Emosiya, emosiya. Sən mənim ürəyimi deşmədin. Amma mən istəyirdim ki, sən mənim ürəyimi deşəsən.
Narsız mənim məsələn oxuyanda dərsdə müəllimim yəni o qədər kövrəlir ki, prosa indi hal-hazırda xarakter verə bilmirəm, düz həyəcanlıyam biraz. Bir şans verək. Yormayaq. Hə, yormayaq. Verək. Mən şans verirəm, siz də baxın. Qızıl bileti qazanan Nuray əvvəldə çox həyəcanlı idi. Əslində necə çıxış edəcəyini belə tərəddüd içində idi. Oturunmu, durunmu deyə müsiflər ondan dedilər ki, sən ayaq üstə oxusan daha rahat olacaqsan. Diafraqman daha yaxşı işləyəcək, daha yaxşı istifadə edə biləcəksən səs imkanlarından və oxudular. İndi Nuray yaxınlaşacaq, baxaq görək. O hansı hissləri keçirir, sevinirmi? Gəl Nuray, gəl. Gəl baba, gəl. Gəl Gələn dəfə vallahi ikinci tura çox yaxşı hazırlaşdı. Yaxşı. Harda oxuyursan qızım? Və artıq Nuray mənim yanımdadır. Nuray, sanki belə elə bir ki, qızıl bileti sən qazanmamsan, kim üçünsə alıb gəlmirsən. Bu nə belə kefsiz, belə təəssüflü bir vəziyyətdir. Razı qalmadın İfandan? Yox, razı qaldım əlbəttə ki. Prosta havalar biraz açığı, biraz soyuyub deyə, mənim onda kefim də pozulur. Heç nə belə. Eybi yok, sabah gün çıxar, özünü daha yaxşı hiss eləyərsən və daha möhtəşəm çıxış eləyərsən. Əslində, həqiqətən də gözəl belə səs tonun var, ifan var. Yəqin ki, musiqi ilə çoxdan da məşğul olursan. Aha, bəli, artıq 5 ildir musiqi sənətinin içindəyəm. Ustadım Könül Qəmbərovadır və Məsum İbrahimov. Buradan ikisini də salamlayıram. Mən də salamlayıram. Mənə niyə çəkmişsiniz ki? Və onlarla hazırlaşmışdın, yoxsa onlardan xəbərsiz qatılmışdın? Xəbərsiz. Görsən, bax, indi növbəti mərhələ mütləq şəkildə onlarla hazırlaş. Mən düşünürəm ki, onların sənə tövsiyə elədiyi mahnılarla və belə deyə də ifa texnikası ilə hazırlaşsan, müsifləri 100% heyran qoyacaqsan. Odur ki, yaxşı-yaxşı hazırlaş və qızıl bilet də sənindir. Üzündə də hər zaman gülüş olsun, təbəssümlə, özünə inamla, növbəti mərhələdə səni gözləyəcək. Yaxşı, ulduzun parlasın. Özüm, özüm. Gəl bura. Özüm. Hamısının adından gəl. Həbibə göndər məni. Hara göndər? Həbibə göndər. Həbibə. Bizi yoxdur. Onda sən burada otur. Öldürməyə gəlmişsin. Ay xanım, burada otur. Mən keçim ora. Sən mənə de, mən eləyir. Mən çox həyəcanlıyam. İnanın ki, çox həyəcanlıyam. Niyə belə oldum mən? Bəs sizə deyirəm. Qəlbim qırıldı, qutardı. Ritminiz yoxdur da. Burada 4 adam sizə deyir ki, sizin ritminiz yoxdur. Siz elə dirənmişsiniz ki, yox, mən burada olmalıyam. Olmur axı belə. Gəlmişəyəm otağına, boyadam səni. Yox, ya, siz estrada yarışmasına gedin, ayrə oğullar. İndi ola bilər sözə həzindən olmuşam, üzr istəyirəm. Sevgilim, söyləmə bəfasız mənə, mənə. Sevgilim, söyləmə bəfasız mənə, mənə. Mən ki, yal-yad edirəm hər zaman, hər zaman səni. Mən ki, yal-yad edirəm hər zaman, hər zaman səni. Qəlbiyyəndə yəyən bir cəyən. Qəlbiyyəndə yəyən bir cəyən. Qopara bilməz, qopara bilməz, qopara bilməz, qopara bilməz. Başqa nə oxuyursun? Bir yaşa baş sona məni saldı çöllərə. Bilmirəm ki, dəyərdimi mən söyləyim. Səsi düzdür. Xarici oxuyurum. Bilmirəm ki, İstəyir ki, nəsə eləsin, getdi də. Dəyərdimi mən söyləyim. Burnunda oxuyur. Burnunda oxuyur. Siz təhsil almamışsınız da, düzdür. İndi sənət universitetində oxuyuram müəllimə. Oxuyursunuz? 4-cü kursda, bəli. Ha, 4-cü kursda? Həyəcanlıyam, üzr istəyirəm, ustadım da zakir edir. Siz indi o 4-cü kurs və bu, nədir o,
Həyəcan mənim əlimə. Oxumursunuz ümumiyyətlə. Üzr istəyirəm, həyəcandan məlim bildiklərim. Sənə qurban, həyəcanın ona heç bir adiyyatı yoxdur. Düz quruluş verilməyibdir sizin ifa tərzinizə də, səsinizə də düz quruluş verilməyibdir. Siz daimə bu hissədə oxuyursunuz, bu hissədə. O boyutda universitetdə oxuyan adam, özü də 4-cü kurs. Üzr istəyirəm, müəllimə, həyəcan məni... Üstəlik də mahnını səhv oxuduz. Əslində, sən həyəcanlanmamalısan, sən universitetin 4-cü kurs tələbəsisən. Biş-biş bir şəkildə burada özü təqdim edir. Daxil üstadların qarşısında imtihan edirmək. Xanəndəlikdə oxuyursunuz orada. Bəli, müəllimə. Çətin vəziyyətdə qoyursan, ne bizim? İnşallah, o bursu turlarda yəqin ki, şans verirsiniz, yaxşı olar. Bilirsiniz məsələ nədir? İfanız hazır deyil. İnşallah, müəllimə, ikinci tura söz verirəm ki, hazırlıqsız gəlmişsiniz. Bax, bir gündən sonra, qadan alın, o biri müsabiqədir, artıq ikinci turdur. Siz bir gecəyə nə möcüzə eləyə bilərsiniz ki, mümkün deyil axı. Bax, o səsin quruluşu var, o 5 ilə düzəlir ən azı, ən azı. Heç olmasa bu 4 ilə nəsə düzəlməli idi. Yəqin dərslərə getmirsiniz. Yox, müəllimə, üzr istəyirəm, dərslərdə oluram. Nasıl biraz həyəcan məni daha üstadların qarşısında. Siz onda hazırlaşarsınız, inşallah gələn il gələrsiniz müsabiqəmizə. Onsa da start verilib, hər il Allah qoysa olacaq. Yaxşı. Məsləhət sözü. Amma hazırlaşın da, hazırlaşın gələn ilə. Sağ olun, sağ olun. Saçın ucun hörməzlər, gülü sulu dərməzləyər sarı gəlin. Saçın ucun hörməzlər, gülü sulu dərməzlər sarı gəlin. Bu sevda nəyə sevdadır, səni mənə verməzlər. Leylim aman, aman, leylim aman, aman, sarı gəlin. Başqa nə oxuyursunuz? Ayrı holla, ayrı holla. Başqa nə oxuyursunuz? Sənə qurban, özün üçün oxuma, nə olar, bizə oxu. Yaxşı, eşitmiriyə səni yaxşı. Kanalı da çox bəndir. Bu dərənin üzünü çoban qayta quzunu sarı gəlin. Bu dərənin üzünü Yox, ayrı olma. Başqa bir şey. Sənə qurban, o gitaranı bir dənə qoyur, olar. Biraz saçıramla olur. Olmaz. O mütləq olmalıdır. Gəlmişəyəm otağına, oyadam səni. Yox, siz estrada yarışmasına gedin, ayrı olma. Bu tərs, bu yarışmanın formatına uyğun deyil, ayrı olma. Amma qarşıq oxuyuram da mən. Aycan? Qarşıq oxuyuram, həm estrada, həm milli. Deyə, onda qarşıq oxu. Başqa bizim bəstəkar mahnılarından... Gitarasız oxu. Bulaq başı toz olar, üstü dolu qız olar. Əyil dəsmalın götür, mən götürsəm söz olar. Səni yana sanaydım. Aşiqəm, məşuqəm, səni mən istədim, bir vəfa bilməzdim. Uğurla bilir. Sən gitaradan başqa bir ansambullarda, başqa bir yerdə çıxış eləmirsən. Bax, sabah arxında başqa ansambul olacaq. Onlarla oxuya biləcəksən. Bəli. Çünki özüm sinizatorda ifa eləməyə bacarıram. Klavişniksiz. Bəli, bəli. Sadəcə, ifanız milli yarışma üçün
Sen biraz yok. Janrı daha çok estrada janrına yakınsın. Orada daha çok yakınsın. Yani orada bizim yakın. Müsabakaya uygun değil yani sınıfı tercih. Başa düşürüm ama hayal edelim bir şans verin. Bir şans vermene diye çıkırdır. Ama muğam okumağa başkalarının hakkını verelim belki. Başkalarının hakkına girmiş olursunuz. Ne siz burada? Yani bir şans yeri yok. Meri. Hayal edelim. Karşıda okumak burada bir şey yok. Muğam okumak istedim. Eyle zümzümle de. Onu da eleyeyim. Seday musiqin hoşdur mənimle. Yar olan yerde ay aman. Ay Allah, vaxtımızı alırsınız siz. Vaxtımızı alırsınız. En geçeyi, ürəyiniz. Mən başa düşdüm ki, milli musiqin çok sevirsiniz. Siz en yaxşısı onu geçeyi hazırlaşın. Bir yaxşı müəllim yanında. İnşallah gələn il biz yenə fəaliyyətdə olacaq. Gələrsiz, gələn. Salam. Maşallah. Elə qəşək ürəklə gəldi. İndi bax elə ürəkli də oxu. Çox sağ ol. Özü təqdim elə sonra. Əliyev Firuz. Bir çoban qızını gördüm. Çeşmə başında ay aman. Bir çoban qızını gördüm çeşmə başında ay aman qoşaqallar var üzündə tirmə başında vay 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 qoşaqallar var üzündə tirmə başında aman, aman, ey. Bir çoban kızını gördüm, elinde kayçı. Bir çoban kızını gördüm, elinde kayçı. Başka ne yapıyorsunuz? Bu yaxşıdır, başka ne? Kimler geldi? Kimler getdi bu dünyadan, bu dünyadan. Ölçü ilə oxuyun. Ölçü də. Çox uzadır. Birinci lirik. Yox, sən ritmdə oxudur. Adlı bütün kimler geldi, kimler getdi bu dünyadan, bu dünyadan, bu dünyadan. Kimler geldi? Yok, bir dakika, kimler bir dakika. Getdi? Ay oğlan, bir dakika. Mahnının başına niye böyle oynatırsınız? O böyle deyir axı. Necə? Necə geldi? Ölçüsüz, ritimsiz. Oxuyursunuz, olmaz axı böyle. Başka bak, tanallıq, biraz başka tanallıq verin, biraz zildi. Başka ne oxuya bilirsin? Ne oxuyursun? Bahçalarda yasemenler verdi baş başa. Laleler, çiçekler sınayar bizi. Bu yerlerden ay sevgilim gezmesey koşan. Laleler, çiçekler sınayar bizi. Saçlarına güldüzüm, benim günüm, gündüzüm. Mehribanım, əzizim, koy gülsün üzüm. Saçlarına güldüzüm. Ama elə bilir ki, bak belə yaymalar, belə bir xarakterik oxumaqlar yaxşıdır. Yəni müasir bak bu söz cavanlar nə olar? Gedin klassiklərə qulaq asın. Baxın görün ki onlar düz notda, düz notda nələr eləyirlər. Heç bir melizm eləmir. Ən çətini elə odur. Ən çətini o da. Ən çətini də odur. O xırdalıqların əməyinə var ki. Sən gəl sabah belə. Növbəti iştirakçımız Firuz nəhayət ki, münsiflərdən qızıl bileti aldı və yanıma doğru yaxınlaşdı. Təbriklər Firuz. Çox sevindim. Mən Faris, sən Firuz. Bəli. Demək olar ki, adaşıq, gəl yaxındır. Necə idi, çox həyəcanlı idi deyəsən. Əlbəttə ki, həyəcan var idi. O həyəcan məsuliyyətdən dolayı idi. Mən də çalışdım ki, ifa eləyim. İfamı da bəyəndilər. Çox sağ olsunlar hər birinə. Özlərin təşəkkürümü bildirirəm və iştirakçılara da uğurlar arzu edirəm. Uğurlar arzu edirəm. Onu arzu edirəm.
Aha, iştirakçılara qızıl kuponu arzulayıb, gəl kameralar əl eləyək və görək növbəti iştirakçı nə oxuyacaq. Ürəyim yollardan hiç qayıtmır evə. Dağdalarda dəniz tanımır məni. Neyləyim ürəyim? Bu sevda nə sevdadır, səni mənə verməzlər. Cənnət bağından, gənclik bağından bir gülü çiçəyi sevgilim, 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 könlümün səsinə gül açılanda yaz olur, bəh, bəh, bəh. Baba, bir ritim tutmuşam ki, gəlmişəm də 28 ildə oxuyuram. Ritim bilməyən işlə 28 ildə oxuya bilər. Biz efir çıxışlarım var mənə. Mahnın başına niyə belə oynatırsınız? O belə döyür axı. Amma kaş ki, oxuyaydı. İndi isə sponsorlarımızdan danışaq. Milli Səsin sponsorlarından biri, milli brendimiz olan Azərmaş şirkətinin istehsal etdiyi Xəzər avtomobilləridir. Elə yarışmamızın qalibinə də Xəzər avtomobili hədiyə olunacaq. Əgər siz də münasib qiymətə komfortlu avtomobil axtarışındasınızsa, seçiminiz Xəzər avtomobili olsun. İDE Parfüm şirkətinin özünə məxsus bir-birindən fərqli ətirləri var. Hansı ki, siz bu ətirləri İDE Parfümdən əldə edə bilərsiniz. Azərbaycan brendi olan İDE Parfüm ancaq öz kolleksiyası ilə məhdudlaşmır. Bununla bərabər istənilən parfüm brendlərinin satışını da həyata keçirir. Milli brendimiz olan İDE Parfüm şirkətinin Azərbaycanda 18 satış nöqtəsi var. Bunlardan 17-si paytaxt Bakıda, biri isə Sumqayıtda yerləşir. Biz sizə unudulmazlıq vəd edirik. Digər sponsorumuz bizim tarla mürəbbələrdir. Öz doğma meyvə bağlarımızdan mövsümündə toplanan bol vitaminli meyvələrdən hazırlanan bizim tarla mürəbbələri hər mövsüm möhtəşəm dadı ilə süfrələrinizi bəziyir. Bizim tarlanın hər zövqə oxşayan bol çeşiddə mürəbbələri var. Bizim tarla mürəbbələri ilə Milli Səs yarışmasını izləmək çox zövqlidir. Hər anda, hər məkanda, hər evdə bizim tarla. Ürəyim yollardan hiç qayıtmır və dalğalarda dəniz tanımır məni. Neyləyim ürəyim? Bu sevda nə sevdadır, səni mənə verməzlər. Cənnət bağından, gənclik bağından bir gülü çiçəyi sevgilim, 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 könlümün səsinə gül açılanda yaz olur, bəh, bəh, bəh. Baba, bir ritim tutmuşam ki, gəlmişəm də 28 ildə oxuyuram. Ritim bilməyən işlə 28 ildə oxuya bilər. Biz efir çıxışlarım var mənə. Mahnın başına niyə belə oynatırsınız? O belə döyür axı. Amma kaş ki, oxuyaydı. Çiçəklər açmasa, gələrsən yaz gələr. Üfüqlər tutulsa, gülərsən göy gülər. Qəzəblə qışqırsan, ulduzlar tökülər. Bir xumar baxışla, səadət bağışla. Yenə gəldin sən, baxıb güldün sən. Bahar gəldi, güllər açdı, çaylar daşdı, nəğmə qoşdu. Çaylar daşdı, nəğmə qoşdu sənə. Bir xumar baxışla. O xırdalıqları saxla. Niyə eləyirsən onları? Eləm onları, o qədər xırdalıq... Mahnıdan çox xırdalıq edirsən. Mahnının adı oldu xırdalıq. İki bir dəqiqə vaxtım ola yəqin heç olsun. Yox, yox, bunların hamısını sən düzün göstər. O bizə bəs eləyəcək. Harda təhsil alırsan? Heç bir təhsilim yoxdur. Təhsilin yoxdur? Heç orta təhsilim də yoxdur. Maşallah. Yəni orta musiqi təhsilim də yoxdur. Ümumiyyətlə təhsil almamısan? Yox, heç müəllim yanına da getməmiş. Sən deyə oğlan almış. Təhsilsiz də belə oxuyur. Yaxşıdır, yaxşıdır, səhnə bir, gəl. Gəl, sənə bir şans verək. Daha bir şanslı iştirakçı Pərvin bəy buradadır. Pərvin bəy, təbriklər. Çox sağ olun, çox sağ olun. Necə hiss edirsiniz? Çox əla, çox razı qaldınız yanaşmasından. Xoş olun. İçəri keçəndə həyəcan var idi və yaxud da özünüzə inam var idi mı ki, keçəcəksiniz? İnam var idi, amma həyəcan elə basdı inamı biraz.
Onu istiler, sağ olsunlar. Növbəti mərhələni bilirsiniz yəqin ki, ansambulla ifa edəcəksiniz. Yəqin həyəcan var və gedin indidən mahnı seçimini düzgün edin ki, münsiflər gələn dəfə sizə tam qızıl kartı təqdim etsinlər. İnşallah. Uğurlar diləyirik. Çox sağ olun. Sağ olun. Salam. Əleykümə. Ad familiyə de bala. Rəşidli Xədicə. Rəşidli Xədicə. Rəşidli. Bu qədər baş verməsə mən dəryaza düşərsən ayağa başına qurban. Bu qədər baş verməsə mən dəryaza düşərsən ayağa başına qurban. Yazığam ömrümü vermə Qudaza, vermə Qudaza, vermə Qudaza. Qəmzəli gözünə, qaşına qurban, qaşına qurban, qaşına qurban. Başqa. Şuşan dağlarına. Oxu biraz dincələr, səsində maraqlı tembir var. Şuşanın dağları başı dumanlı, qırmızı qoftalı, yaşıl tumanlı. Dərdindən ölməyə çoxdur gümanım, dərdindən ölməyə çoxdur gümanı. Ay qız, bu nə qaş göz, bu nə tel, ölərəm dərdindən, bunu bil. Danışmasan da balam, barı gül. Ay qız, bu nə qaş göz, bu nə tel, ölərəm dərdindən, onu bil. Danışmasan da balam, barı gül. 16. Sağ ol kızım, sağ ol. Ne deyirsiniz? Ver. İcazə versiniz. Hamının adından. Hamının adından. Gəl kızım, təbrik edirəm. Təbriklər Xədicə. Bravo sənə, 16 yaşında olasan və gələsən, sənətkarlara özünə heyran qoyasan, bu boyda yüzlərlə iştirakçının arasında seçiləsən, Xədicə, necə hissdir? Çox gözəl hissdir. Gözlürdün belə qalib olacaqsan? Yəni, bəli. Gözlürdüm. Aha, çox qəşin hazırlaşmışdın və sanki Şövkət Ələkbərovanın belə səs tınısını eşitdim sənin səsində. Çox dinləmsən onu? Bəli, neçə ildir artıq ona qulaq asıram. Çox sevirəm onu. 16 yaşın var. Neçə ildir ki Şəvkət Ələkbərovanı dinləyirsən? 6 ildir. Yəqin ki evdə çox dinləyirlər. Kim sənə tövsiyə edib ki Şəvkət xanımı dinləyəsən? Nənəm, babam, ən çox da özüm. Yəni. Nənə ilə baba ilə böyümüsən? Bəli. Nənə ilə baba ilə böyüyən adətən nəvələr bir qədər ərkəyən olurlar. Sən də ərkənsən? Bəli. Amma çox da yox. Musiqidən əlavə məşğuliyyətin və s. sevdiyin sahə var, yoxsa sırf öz həyatını musiqiyə sərf etməyi düşünürsən? Xeyr, musiqiyə sərf etməyi düşünürəm. Aha, o zaman biz sənə bol şans diləyirik, qəşən-qəşən hazırlaş. Növbəti tur bilirsən də daha çətin olacaq. Artıq 12-liyə düşməli olacaqsan ki, sonra canlı yayımlara çıxasan. Mən sənə bol şans diləyirəm. Kimlənsə hazırlaşacaqsan, yoxsa yenə də özün tək başına? Özüm. Özüm. O zaman ulduzun parlasın. Adım Elvindir, özüm Gəncə şəhərinə qatılam, 27 yaşım var. Nə oxuyursunuz? Gözlərim hər axşam axtarır səni, ürəyim yollarda heç qayıtmır evə. Dalğalarda dəniz tanımır məni, nə eləyim ürəyim heç yatmır evə. Payız gəldi, uçdu getdi quşlar, sən də getdin. Onlar nədir, o xırdalıqları harada öyrənmirsən? Necə? Özün eləyirsən də, yəni... Yaradırsan da. Bəli, bəli. Muzikantsan? Özüm musiqi təhsilim yoxdur, amma restoranlarda çıxış eləyirəm, dəvət alıram. Nə ifa eləyirsən? Necə? Oxuyursan? Nə ifa eləyirsən? İfa eləyə bilmirəm heç bir şey, amma sadəcə oxuyuram. Oxuyursan? Bəli, bəli, oxuyuram. Belə oxuyursan, yarada-yarada. Çalışdım qədər. Elvin, hazır deyilsiniz. İnşallah gələn gələr. Çox sağ olun. Yaxşı. Sağ ol, balam. Sağ ol, təşəkkür edirəm. Thank you.
Yaram aman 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 aman. Yok sana kurban. Salam hoş. Özünüzü təqdim edin. İbrahimov Rövşən Rasımoğlu. İbrahimov Rövşən Rasımoğlu. Rövşən. Buyur Rövşən, neyi ifade edeceğiz? Ürəyimin közüsən, söhbətisən, sözüsən. Sən könlümün özüsən, balam. Dözə bilmirəm sənsiz. Sən könlümün özüsən, balam. Dözə bilmirəm sənsiz. Ay mənim məhəbbətim, ay mənim ülviyyətim, gör. Sağ hazırsan, yani bir dənə də bəstəkar mahnısı oxu, zəhmət olmaz. Söylə sevgilim, sən tək yar hanı, zülfündən tel düzüb saldım kamanı. Ülker baxışına, xoş yerişinə, zərif gülüşünə verirəm dünyanı. Mahnıdır yelkənim, əzəldən mənim. Gəl sevək vətənim, Azərbaycan. Gəl balım, gəl, təbrik edirik. Səsini qoru ki, özünü qoru. Səsini yormusan nəsə. Uğurlar, yaxşı hazırlar. Və mən indi elə bir iştirakçı ilə danışacağım ki, münsiflər onu İlk oxumağa başladığı anda bəyəndilər və hətta dedilər ki, səni çox yormayaq, qızıl bilet sənin haqqındır. Rövşən, təbrik edirik sizi. Mən artıq 2 gündür seçimlərdəyəm və doğrudan da ilk ifaçıydınız ki, sizi ilk elə namədən, ilk nəğmədən bəyəndilər və qızıl bileti sizə təqdim etdilər. İlk öncə təşəkkür edirəm hər birinizə, münsiflərimizə, dəyərli münsiflər heyətimizə, hər birinə minnətdarlığımı bildirirəm. İnşallah ki, doğrularıq onların da seçimlərin. İnşallah bundan gözəl ifalar göstərəcəm gələcəkdə. Mikrofonumu alıb, bu mənim çörəyə qacımdır. Sizin isə səsinizdən müğayyət olun və ikinci mərhələdə mən əminəm ki, yaxşı bir mahnı ilə gələcəksiniz. Nə deyirsiniz, qalib sizcə sizsiz? Allahın köməli ilə, dayıcı onu fikirləşib gəlmişik də. İddialısınız? Bəli, sözsüz ki. Nə deyə bilərsiniz buradan rəqiblərə? Rəqiblərə demək istəyirəm ki, yəni hazırlaşsınlar öz üzərlərində. Yəni, yaxşı ifaçılar çoxdur. Bəs özünüzə nə deyirsiniz? Özüm də inşallah yəqin ki, hazırlaşacağım əlimlə bərabər. Görəcəyik biz Rövşən necə oxuyacaq. Tamam, hər vaxtınız xeyir olsun. Adım Rantik, Osbatov, Qusardan gəlmişəm. Nə, Rantik? Rantik. Rantik? Hə, şəxsiyyət və səkin. Familiyan nədir? Osbatov. Hə? Osbatov. Osbatov. Osvaldo. Osbatov. Osbatov. V. Osbatov. Osbatov, çiriz P. Daha yaxınımıza çıxdın, oxu. Saçın uçun hər məslər, günü solur hər məslər, sarı gəlin. Saçın uçun hər məslər, gülü solu tər məslər, sarı gəlin. Bu sevda nə sevdadır, səni mənə ver məslər, neynim əman əman. Neynim əman, əman, sarı gəlin. Bu sevda nə sevdadır, səni mənə verməzlər. Neynim əman, əman, neynim əman, əman, sarı gəlin. Neçə yaşın var? 20. Heç görsəndir. Elə bir 15 yaşım var. Ham elə deyil. Sən deyəsən o tərəflərdə Rus estradasına qulaqsın. Hə, mən əslində janr estradada. Sən Rusca oxuyursan, ne mahnıları? Harda oxuyursan? Necə? Harda oxuyursan? Hələ keçirdə oxumuram.
Təhsilin yoxdur? İmtihanın cavabları sabah çıxacaq. Hara verim sənə? Aysəf Zeynalı. Klasik vokal. Sabah klasik vokal. Sən daha çox Rus estradasına yaxın oxuyursan. Bütün o çalarlar, eləmək istədiyin şeylər o tərəfə aiddir. Amma burada milli tərəfi var da bizim yarışmamızın. Sən Asaf Zeynallıya Allah eləsin sabah qabılı olasan, normal bir şey öyrənəsən bizi tərəfdən gəlir demək istəyir. Yaxşı yol. Sağ olun, çox sağ olun. İnşallah Asaf Zeynallıda uğurlar. Sağ olun, çox sağ olun. Sağ olun. Bir gül sən dərmişəm cənnət bağından. Gənclik bağından. Bir gülü çiçəyi dərmərəm sənsiz. Kamaldım ömrümün oğlan çağından. Bir bağa bahçaya girmərəm sənsiz. Kamaldım ömrümün oğlan çağından. Bir bağa bahçaya girmərəm sənsiz. Şükriyə taleyim, şükür Xudaya. Gördüyüm doğrumu, yoxsa bir rüya. Dolu bürəyimə bu dadlı hülya. Yaşaya bilmərəm bir kərəm sənsiz. Şükriyə taleyim, şükür Xudaya. Gördüyüm doğrumu. Bir xalq mahnısı da oxuyun. Amma özünüzü itirməyin. Biraz həyəcanı var. Biraz var da, həyəcan var da. Çünki mahnını səhv oxuyurdunuz. Sizi xilas eləyən o bəzi milizmlər oldu. Bir də səsinizin gözəl səslənməsi oldu bəzi yerlərdə. Düz oxuyun mahnıları, xahiş edirəm. Arpa çayı açdı daşdı. Arpa çayı açdı daşdı. Sel saranı aldı qaçdı. Sel saranı aldı qaçdı. Ala gözlü qələm qaşlı. Ala gözlü qələm qaşlı. Apardı sellər saranı. Bir ala gözlü balan. Yəni, belə də bəstəkar mahnısını oxuyursan, bəzi qeyd olunan məsələləri nəzərə diqqətdən mütləq saxlamalısan. Bu həyəcandandır da, yəni... Yox, həyəcandan başqa məsələlər var da. Öyrəndiyin şeyi olduğu kimi təqdim eləmirsən. Təqdim eləyirsən, amma səhv öyrənmirsən. Yəni, bu məsələdir. Amma deyirsən, xalq mahnısı oxumamışam. Oxuyursan ki? Yəni, istiqamət olaraq... Bir başqa bəstəkar mahnısı nədir? Mənə bircə kəlmə can söyləsəydin, o bircə kəlmə nəmin can verərdim ömrünü. Gününü dərd eyləsəydin. Duyğu var, hissiyyat var. Amma səhv oxuyursunuz. Amma Allahdan da... Səhv yəni xarici oxumuram da yəqin ki. Yox, xarici oxumuram. Mahnılar düz səhv oxuyursunuz. Vurğular düz deyil. Mahnının yerləri düz deyil. Paftor eləmək istəmirəm da kimisə oxudur. Ona görə ola bilsin elə alın. Səhv üçün o tezdir, qardaş. Necə paftor eləmək istəyir? Kopyalamaq istəmək. Sən indi demək istəyirsən ki, sən yeni bir fikir gətirirsən bura. Yox, yeni fikir yox. Yəni, bir var kopyalayasan, necə var kimisə, o biraz... Sən elə kopyalasın, biz sevinərdik. Kopyalasan, hə, sevinərdik. Sənin səsün var. Amma elə sən birinci iş ondan başlamalısan ki, kimisə təqlid eləməlisən, kimisə kopyalayıb öyrənməlisən ki, o sənətin, o deyilən nöqsanlar inkişaf eləsin səndə, onları düzəldəsən. Sən elə havadan oxuyursan ki, mən heç kimə qulaq asmaq istəmirəm, mən gəlmişəm. O, hansısa beşikdə, ailədə, musiqinin içərisində böyüyür. O, artıq özündən də xəbər olmur. Bir şir gəlir burada, deyir ki, mən heç kimi bəyənmirəm, özüm varam. Heç olaraq bəyənmirəm. O da, hə, o da deyilmir. Səndə var bu şey. Biz sənə şans vermək istəyirik. Yəsində, bilmirəm, indi Aybəniz xanım, Aygün xanım, Elnur müəllimə öz fikirlərini deyərlər. Mən, məsələn, sənə şans verərəm, amma sən ciddi bu işlə məşğul olmalısan və o dediyin ki, heç kimə qulaq asmırsan, gedib onlara qulaq asmalısan. Yox, asıram, yəni təkrarlamıram. Təkrarlamaq lazımdır.
Birinci iş odur. Neçə yaşınız var? 39. 39. Mən öz müəllimimi müəyyən bir dövrə qədər kopyalamışam. Hamımız elə. Biz belə, hamımız belə başlamışıq. Məşdəq belə yaranır. Bəs nətər olmalıdır? Onda mən nətər gəldi oxuyum, sonra da biabr olaydım. Sizin özünüz kimi oxumağınız üçün hələ bir əsr var. Elə siz, Mircavad müəllim dediyi kimi, elə gözəl kopyalasaydınız, olardı əla. Bilirsən, bala, indi səsin var. İstedadın var, daxili hissiyatın var, zövqün gözəldir. Ama her okuduğunuz, neçə mahnı okudunuz? Üç, iki. Üç. Üçünü de səhv okudunuz. İndi biz size şans vermek istəyirik, ama düşünürük. Görəsən, bu növbəti mərhələdə siz düz öyrənib gələ biləcəksiniz mi oxumağı, mahnıları düz oxuya biləcəksiniz mi? Örgənərəm. Bu vaxta qədər çıxışlar olub da, yəqin ki, mən belə görürəm ki, yox, olmayıb. Heç yerini oxumamışsan. Yox, özüm elə kanalım var, YouTube'da studiyam var, evde yazıram, öyle koyuram. Ay maşallah. Sen en müasir standartlara uygun işleyirsen. Yaxşı, gel. Ama şans da, ha. Yaxşı hazırlaşın ve kopyalayın. Əli bəy, təbrik edirik sizi. Çok sağ olun. Uzun bir mübarizədən sonra nihayet ki qızıl bileti elde ettiniz. Nihayet ki. Necə hissedirsiniz? Biraz heyecan var yani. Ama böyle yaxşı hissediyorum. En çok sizi kim dəstəkləyirdi? Bak, kim dedi ki, sənə güvənirəm, sən oradan qızıl bileti alıb gələcəksən? Elə hamı kim mənə tanıyır, deyir ki, get özü sınava, bəlkə alındı. Tək gəlmişsiniz? Bəli, bəli, hələ ki. İndi kimə deyəcəksiniz birinci? İndi nəmi zəngor verdikləri deyirəm. En çok sizcə kim sevinəcək? Elə hamısı. O zaman biz sizi elə yola salaq, ama istəsəz burada zəng edə bilərsiniz hal-hazırda. Tamam, o zaman qızıl biletdə müğayyət olun. İkinci mərhələdə görüşənə qədər. Sağ olun. Göy sular, qəlbimin aynasıdır ay qız. Arzular, ömrümün solmayan yaraşığı. Dünyalar, gözələ dönsə belə yalnız. Var, təzdən bir də ala bilərəm. Hə, hə, bilərsən, bilərsən. Boğazında qızıqlanma getdi və ya. Soyuq su içmirəm, orada soyuq su var idi. Qaynar su, ilıq su iç. İlıq su verin. Göy sular, qəlbimin aynasıdır ay qız. Bəlkə elə üstü oxuyasınız. Sevgilim, sevgilim, könlümün səsinə cavab vermənim. Sevgilim, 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 könlümün səsinə cavab vermənim. Başqa nə oxuyasın? Üzr istəyirəm, məndə qabaq dişlər, danışmaq olar mı? Hə, olar, olar. Qabaq dişlərdə mən iki gün bundan qabaq remont getdi, belə deyək də. Xeyir olsun. Təmir. Düzəltdirirəm, yəni ona görə biraz yo, yo. S, Ş hərflərində problem yaradır. Qardaş, fundamental var, oxuyursan, narahat olma, hər şey normaldır. Başqa nə oxuyursan? Gözlərində yenə gilə yoxundu, mən nə dedim, ürəyinə toxundu. Bu adətdir, aralıqda söz olar, gəl barışar, niyə küssün yenə yar. Ürəyimdə xatirələr oyandı, keçən günlər göz önümdə dayandı. Bir olardı söhbətimiz, sözümüz, bir gülərdi ürəyimiz, gözümüz. Bir olardı söhbətimiz, sözümüz. Oxu, oxu, davam edin. Normal dərşə, oxu, oxu. Yanağını çiçəklərdə aradım, çəmənlərin saçın deyib daradım. Ay yüzünə dedim budur sabahım, niyə küssün, nədir mənim günahım? Yaxşı, bəsdir. Ənvər, necədir vəziyyət? Əla. Çətin oldu elə bilə? Həqiqə çətin oldu. Mən də indi danışım burada hamısını. Əlbəttə. Açım töküm də yəni. Tökün, açım sandım, tökün. Məndə biraz problem var idi dişlərimdə, yəni düzəltdirirəm inşallah. İnşallah sizin dişləriniz kimi gözəl olar, Allahın köməkliyindən. Deyir, mənim dişlərim kimi gözəl olar, mənim dişlərimi çəkin. Hə, düzdür, düzdür. İnşallah belə olur. Belə olmasa da hazırdan oxşayar da. Allahın köməkliyindən çox inanırsınız, yəni ki belə deyim də fikirləşmirdim keçəm, çünki bilirsiniz də dişdə problem olanda sığ şı hərflərində problem olur. Amma o qədər də hiss olunmurdu. Doğrudan, bəli, təmiz oxuyurdunuz. Doğrudan səs rənginiz də çox aydındır. Məsələn, onu
nəzərə aldılar mı deyim ya, sağ olsunlar ki, bəli, şans verdilər mənə. Çox aydın səs rənginiz var və çox qəşəng səslənirdi. Ona görə ifanız, dişləriniz də belə parlaq alandan sonra lafda göz qamaşdıracaq. İnşallah söz verir, maskamı da çıxardı daha. Özünüzü indidən böyük səhnəyə hazırlayırsınız. İnşallah, inşallah. Elə deyilmi? Əlbəttə ki. Ulduzunuz parlasın o zaman. Parlasın. Nə deyək? İnşallah parlayar. Allahın köməyi. İndi isə sponsorlarımızdan danışaq. Milli Səsin sponsorlarından biri milli brendimiz olan Azərmaş şirkətinin istehsal etdiyi Xəzər avtomobilləridir. Elə yarışmamızın qalibinə də Xəzər avtomobili hədiyə olunacaq. Əgər siz də münasib qiymətə komfortlu avtomobil axtarışındasınızsa, seçiminiz Xəzər avtomobili olsun. İndi parfüm şirkətinin özünə məxsus bir-birindən fərqli ətirləri var. Hansı ki, siz bu ətirləri İdə parfümdən əldə edə bilərsiniz. Azərbaycan brendi olan İdə parfüm ancaq öz kolleksiyası ilə məhdudlaşmır. Bununla bərabər istənilən parfüm brendlərinin satışını da həyata keçirir. Milli brendimiz olan İdə parfüm şirkətinin Azərbaycanda 18 satış nöqtəsi var. Bunlardan 17-si paytaxt Bakıda, biri isə Sumqayıtda yerləşir. Biz sizə unudulmazlıq vəd edirik. Digər sponsorumuz bizim tarla mürəbbələrdir. Öz doğma meyvə bağlarımızdan mövsümündə toplanan bol vitaminli meyvələrdən hazırlanan bizim tarla mürəbbələri hər mövsüm möhtəşəm dadı ilə süfrələrinizi bəziyir. Bizim tarlanın hər zövqə oxşayan bol çeşiddə mürəbbələri var. Bizim tarla mürəbbələri ilə Milli Səs yarışmasını izləmək çox zövqlidir. Hər anda, hər məkanda, hər evdə bizim tarla. Gül açılanda yaz olur, bəh, bəh, bəh. Baba, ritmi tutmuşam ki, gəlmişəm də 28 ilə oxuyacam. Ritmi bilməyən isə 28 ilə oxuya bilər. Öz efir çıxışlarım var mənim. Mahnının başında niyə belə oynatırsınız? O belə döyür axı. Sən də tək sevgilim aklıma düşdün. Nazən də sevgilim yadıma düşdün. Ay xanım, burada otur. Mən keçim ora. Hörmətli tamaşaçılar, hazırda Milli Səs yarışmasında ilk dəfə olaraq qardaş Türkiyədən qatılan bir iştirakçı çıxış eləyir. Baxaq görə nəticə necə olacaq? Biz də çox böyük belə maraqla gözləyirik görək. Bu iştirakçımız qızıl bilet qazanıb növbəti mərhələyə keçəcək, yoxsa yox? Sərhəd Coşkun, mən Türkiyədən gəldim. Azərbaycanda sahnə alıyorum. 2,5 aydır buradayım, hoş bulduk. Nə oxuyacaqsınız? Deydi saçlarıma bahar gülleri. Mahnı belə deyil. Onlar elə oxuyurlar. Onlar elə oxuyurlar başqa. Sözləri farklı, doğru yok, mu? Yox, sözləri yox, melodik. Melodik. Melodinin farklı. Yəni, ölçü baxımdan da, hə? Onlar elə oxuyurlar. Sən də tək sevgilim aklıma düşdün. Nazən də sevgilim yadıma düşdün. Doğrusu bu. Bəli, bəli. Tamam. Yani muhtemelen okurum. Kendim o konuda güveniyorum. Ama biraz zaman alır bunları öğrenmem. Nazən də sevgilim biliyorum, ayrılığı biliyorum. Biz size şans veririk. Teşekkür ederim. Ama bu şartla ki, bizim Azeri şarkılarının, Azeri musiqilerine ciddi fikir verirsiniz ve burada onlara daha çox önəm verəsiniz və burada çıxış eləyəsiniz. Tamam, təşəkkür. Təbriklər Sərhəd bəy. Çox təşəkkür edirəm, sağ olun. Siz hardan qatılırsınız? Bakıda yaşayırsınız yoxsa Türkiyədən gəlmisiniz? Bakıda yaşıyorum ama Türkiyədən geldim. İstanbul'da sahne alıyordum ben Türkiye'de. 2,5 aydır Bakıda, Azerbaycan'da sahne alıyorum. Kardeş ülkem olduğu için de burada ses yarışmasına da katılmak, kendimi iyice tanıtmak istedim. Bu yüzden de Milli Ses Süper TV'yi seçtim. Çok mutluyum. Biz de çok hoşbəxtik sizi burada gördüğümüzde bilirsiniz ama bu yarışmada sırf Azerbaycan milli mahnılarının ve klasik bəstəkarlarının belə deyək də mahnıları səslənməlidir ve müsiflər de bunu xüsusilə qeyd elədilər ki növbəti mərhələdə sizden məhz həmin ifalar tələb olunacaq. Çətin olmayacaq ki o mahnıları öyrənib burada canlı çıxış eləmək. Zor olacak ama bir şeyleri başarmak kolay olmuyor zaten. Buralara gelmek de çok zor oldu. Öğrenmek için her şeyi yapacağım, söz verdim, öğreneceğim. O zaman ulduzun parlasın deyip sizi yola salalım. Helali. Bakıyorum. Gitme istemsen. Gül açılanda yaz olur, bəh, bəh, bəh. Buyurtları kim yazın? Belə mahnı, bu mahnı belədir. Necə? Bu mahnı belədir. Bunu hardan övdür? Kimə, bu xalq mahnısıdır, kimə qulaq asmışsınız belə? Gül açılanda yaz olur, bəh, bəh, bəh.
Gül açılanda yaz olur beh beh beh. Kederim gəmim az olur beh beh beh. Gözəl dəyişmən az olur beh beh beh. Dən başqa manda oxuya bilərəm. Problem yoxdur. Yox, hazır deyirsiniz. Hazır deyirsiniz. Hazır deyirsiniz. Belə oxumaqla yarışda heç nə. O mahnını ki bu cür başladınız, valla nə deyim da sizə mən. Necə? Belə oxuyacaqsınız da. Yox, ümumiyyətlə hazırlıq, səsin hazır özü hazır deyil. Mahnının özünü düz oxumursunuz heç. Şamınız xeyir olsun. Hər birinizə salamlayıram. Adın, familiyon nədir? Orman Qəriboğlu. Nəbiyev, Nəbiyev Orman, Qobustan rayonuna. Gözəl mövsümlərimizi salamlayıram. Orman. Orman Nəbiyev. Bəli. Buyur, buyur. Ürəyimin sən. Söhbət sən, sözü sən, sən kəlmin özü sən, gülüm dözə bilmirəm sənsiz. Ay mənim məhəbbətim, ay mənim hüviyyətim gəl. Ay mənim məhəbbətim. Eşkim, səhvdətim gəl, təbib, tənavətim gəl, gülüm. Eşkim, səhvdətim gəl. Yaxşıdır, yaxşıdır. Buyurun, buyurun. Muğam, oxuyabilirsin. Bəli, bəli. Biraz oxuyayım. Sənsizə gül, könlümün birdən qərar yoxdur. Sənsiz ey gül, könlümdə qərar yoxdur yox. Səndən ey, neyləsin ey, bir qəm güsar yoxdur ey. Təhsiliniz var, harada oxumusunuz? Şamaxda oxumuşam, musiqi məktəbini bitirmişəm. Zabit Nəbzadənin də tələbəsi olmuşam. Başqa nə bilirsən? Sevgilim, tut əlimdən, gedə yüzü küləyə, rahatlıq gəzirəm mən, gedə yüzü küləyə, ay göynəsin üzümüz, bu yaşasın gözümüz, bükülməsin dizimiz, gedən yüzü küləyə, bükülməsin dizimiz, gedən yüzü küləyə. Nə deyirsiniz? Səsin var da, yaxşıdır. Səsin var, amma çox xırdalıq eləyirsiniz. Çox, biraz da yumşaq oxu, çox böyle qışqırırsan. Çox qışqırırsan, qışqırırsan çox. Düzələr məli. Düzələr yox, yəni... Düzəlməlidir. İnşallah başlısın. Sən gələk düzəldəsən ki, düzələdə. Təşəkkür edin. Şans verək Agün xanım, necə bilirsiniz? Bəli. Çox sağ olun. Onda hamımızın adından bəlkə siz təqdim edəsiniz. Demək olar ki, yəni sizin fanatınızam, çünki sizin... Anışməmi falanla bir şey oxumadım. Bir şey oxumadım. Oxuyaram inşallah. Oxuyaram, gəl, gəl, gəl. Çox sağ olun. İnşallah, gəl, gəl. Uğurlar sənə o deyilənlərdən də bir yaxşı nəticə çıxacaq. Yaxşı olun. Sağ olun. Sağ olun. Orman təbriklər. Növbəti mərhələyə keçid aldınız və qızıl bileti oxuya-oxuya öz səsinizlə belə əməlli başlı belə alın tərinizlə demək olar da qazandınız. Həyəcan var idi. Bəli, bəli. Axşamınız xeyir olsun. Mən də sizlərə təşəkkür edirəm və SPS kanalı rəhbərinə təşəkkür edirəm və bizim gözəl müsiblər heyətinə təşəkkür edirəm ki, bizim üçün, gənc nəsillər üçün belə bir layihə yaradıblar. Çox sağ olsun. Biz də gəlib bəxtimizi sınayırıq. Çox sağ olun, təşəkkür edirəm.
Zülfüqar və Vüsalə xanım olan qızı. Vüsalə, Vüsalə. Bəli. Amma tanımışdım Güneş Sehrkar. Yəni 28 ildir oxuyuram, toylarda, mədəniyyət evindən çıxmışam, orta təhsilim var. Efir çıxışlarım var. Yəni YouTube-da da çox varam. Təsnif oxuyaram, Şahnaz təsnifi. Şahnaz təsnifi oxuyuram. Buyurun. Siz eğer keşkemeyen şahidi dağlar, şahidi dağlar, ətirli bağçalar, çiçəkli bağlar, çiçəkli bağlar. Deyil hardadan, deyil hardadan, o yüzü dömür. Müsalə xanım, ay Müsalə, ay Müsalə xanım. Bəli. Maşallah, o qədər belə sevgiylə yanaşırsınız ki musiqiyə. Sizi çox sevirəm. Bizi də eşitmirsiniz, özümüzü öldürürük, eşitmirsiniz. Gözəlim. Niyə həmişə bu aparat, bu hissədə oxuyursunuz? Duyub oxuyuram da, boğazımla. Yox, duyub oxumaq başqa məsələdir. Bu artıq qüsurdur da, biləsiniz. Olmaz elə oxumaq. Bir də ritim məsələsi var da, xanım. Bəli, bəli. Və siz elə o duyum gedir, ritim fikir verirsiniz? Ritimdə qaçır. Hə, ritim burada yoxdur axı onun üçün. Burada ritim yoxdur. Və sizin daxili ritminiz olmalıdır da. Mahnının öz ritmikasında. Bəli, bəli. Bəs bir dənə bir də yoxlayın özünüzü. Bu mahnının ritmi yoxdur, ölçüsü yoxdur deyirsiniz. Başqa mahnı? Yox, yəni indi oxuduğunuz mahnı var. Bax, o xırdalıqları eləyirsiniz. Ölçü gedir. Ölçünü itirirsiniz. Ölçünün içində nə eləmək istəyirsinizsə, ölçünün içində eləyir. Mən onu demək istəyirəm ki... Ritimlə olsa, ritimlə oxuyuram. Çox oxumuşam bunu. Baxın, mən ritimsiz burada hər hansı bir şeyi ifa eləsəm, və yaxud da xan, yəni bu daxili ritm var da, mahnının ritmini bilirsiniz və o ritmə uyğun da oxumaq lazım. Bəli, əlbəttə ki, bəli. Amma siz xırdalıqları eləyirsiniz, haçan evdə zümzümüyə bənzəyir də bu. Tempo, siz deyirsiniz ki, mənim toylar, bu ritm məsələsi var axı burada. Bəli, ritmi tutmuşam ki, gəlmişəm də, 28 ildə oxuyuram. Ritm bilməyən insan 28 ildə oxuya bilər. Siz də oxuduz, ritmi oxuyuram. Biz efir çıxışlarım var mənim. Bir də oxuyun, bu mahnını bir də oxuyun. Zildən yoxsa bəhəmdən? Yox, elə nəqarətindən. Nəqarətindən. Deyin harda, orada. Deyin harda da, o yüzü dömüş sevən ürəyim, ay, sevən ürəyim. Onu soraqlar, onu soraqlar. Gözəlim, toylara gedəndə tək gedirsiniz? Tək toy idarə eləyirəm. Yox, ansamblsız gedirsiniz? Xeyr, xeyr. Ay, sağ olun. İndi qadan almışsan. Bu ansambl səni müşahidə eləyəndə, gözəlim, orada bunun ritmi var, düzdür mü? Sizi müşahidə edən bir ritm var da. Siz orada tək deyirsiniz axı. Amma siz... Sanki tək oxuyursunuz hər yerdə, istədiyiniz yerdə dayanırsınız, avar eləyirsiniz, avar eləyirsiniz, təhlükəli dərəcədə avar eləyirsiniz ritimlərdə. Bu da çox təhlükəlidir. Həmi səsiniz xarab olar. Bax, indi ürəyin gözəldir. Əgər mənə güvənirsinizsə, mən sizi istəmədən demərəm bunu, istəməsəm demərəm. Qadan al. Siz mütləq təhsil alın. Valla, lazım olar, biz də sizə kömək eləyəlim. Dedik təhsil almışsınız. Orta təhsilim var da. Hə, da, ay sağ olun. Babamdan təhsil almışam, xanadələ üzrə təhsil almışam. Neçə yaşınız var? Neçə yaşınız var? 36. Nə olar? İndi də gecdir. Babamdan şöbə oxuyuram. Yox, geç deyil. Bəlkə bir başqa bəstəkar var. Bəlkə başqa bir nəsə oxuyasınız. Hə, oxuyum da. Hə, oxuyum da. Çaldığım sazımı gətirin mənə. Belə mikrofona əlmin, o sizin səsinizi normal belə rahat, sərbəst. Rahatdır, rahatdır. Rahatdır, biz sizi eşidirik. Çaldığım sazımı gətirir mənə, görün ki, çalmaqda necə mahirəm. Səsi var, əlimdə yən kimi bir.
Bircət elinə Əlimdəyən kimi Bircət elinə Burada muğam deyilir. Yaraman aman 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 Yox sənə qurban, muğam eləmə. Yəni keçmişəm, onların hamısını bilirəm. Muğamla şöyə keçmişəm. Muğam yarışması da elə, qurban sənə. Yəni səsimi göstərməkdən. Səsini eşidirik. Can sənə qurban. Qəşəng səsin var. Qurban sənə. Amma səsini düz istifadə eləmirsən. Eləyər gün. Onlar düzəlir. Onlar da siz deyirsiniz. Siz özünüz düzəldin də. Ola qalan siz deyirsiniz. Biz özümüz düzəldirik. Biz onda biz biz yavaş yavaş da tura keçdik. Biz onu hamısı düzələn şeylər. Biz onu müsabiqədən əsas olur biz sonra biz onu yaxşı hazırlayarıq sizə. Gələn müsabiqədə gələrsiniz. Onda hamıya da gözəl bir oxumaq təqdim eləyərsiniz ki. İndi bana götürürsünüz, məni götürür. İndi götürmürsünüzsə gəlməyəcəm da bu sonra. Götürsünüz, götürün, bir dəfə gəlməyəcəm. Bəs sizə deyirəm. Mən qəlbim qırıldı, qutardı. Qəlbin qırılmasın, qadan alım. Cəbələmə, qarayba, şaşırmana da balay, bay, bay, bay. Elə hazırlaşıb muğam müsabiqəsinə getsə çox qəşəng olar. Keçimdə hansı mahnı istəyirsiniz, oxuyum da mahnının nə qədər deyirsiniz? Xeyr, olsa yaş var. Araz üstə, buz üstə, tello, kebab yanar, köz üstə, tello, qoy məni öldürsünlər, tello, bir ana köz, qız üstə, tello. Səni öldürmək olmaz, sən gözəlsən, sən qəşəksən. Dedə də, gözəlimi də dedə. Sən qəşəksən. Özü görkəmini məşəksən, zonada tanımış bir insanam. Səsi də çox toplayacam, əminəm özümə. Amma avar eləyirsən. Deyin, onlar da düzələr də, inşallah. Heç bir şey mükəmməl ola bilməz. Ya yaraşıqdan... Səsindən çox işləmək lazımdır. Aybəniz xanım, siz başa saldaq. Səsindən çox zaman lazımdır ki, o səsindən işləyəsən, xanım. Belə səsiniz var. Çox demək, yox. Çox demək. Çünki musiqi mədəniyyət evindən, rayon mədəniyyət evindən mən çıxmışam. Uşaqlığımdan 8 yaşından mən oxuyuram. Çıxmanan deyil ki, nə olsun ki? Qastrollar, tədbirlər, ondan sonra böyük insanların qarşısında oxumuşam. Dövlət bizi hara göndəribsə, biz ora getmişik. Xarici ölkəyə getmişsiniz, xarici ölkəyə. Xeyr, xarici ölkəyə getməmişəm. Yəni, Mircavad müəllim onu deyir ki, hansı... Amma tanımış insanım, YouTube-da yaxsız Güney Sehirkar, orada bütün çıxışlarım gələcək. Maşallah. Yəni, öz bəstələrim də var. 40 nesədən çox mahnı bəstələmişəm. Yəni, öz bəstələrimi də ifa etmişəm. Amma gələn il Allah qoysa daha yaxşı olacaq. Yox, gələn il yox. Mənim də götürürsünüz, götürün. Bağışlayın, mən özür istəyirəm. Yəni, zonada mən tanımış insanam. İndi mən bura ürək eləyib çıxmışam. Mənim cəmiyyatın danlığına mən bura çıxmışam. Hamı mənə deyir ki, sizi efirdə görmək istəyirik. Mikrofonda deyirlər mədislərdə. Yarışmanın qaydası var. Qaydaları uyaram. Gözəlim. Dünya gözəlim. Yarışmanın qaydası var. Yarışmada ritmdən çıxdınsa, ritmə düşə bilmədinsə, təhlükəli avariyalar ritmdən. Mən 28 il oxuyuram. Burada ritm yoxdur, ansambl olsa, gəl qoy ansambl qur, mən oxuyum ansamblını. Ritmdən çıxsan, mənə deyərsən, sən Günel xanım, sən ritmdən çıxdın. Mən 28 il oxuyuram, mən ritmdən çıxa bilərəm. Xanım, mən sənə ritm saxlayım, oxuyursan. Mən çalım, sənə ritm çalım, oxuyur. Nə istəyirsən, oxu, mən sənə üçün ritm saxlayacağım. Arazı ayırdılar, telo, qum ilə doy. Yavaş vurursa. Yavaş vurun. Bəs o teplə başladın da sən. Sən ası teplə başladın, mən də onu göstərirəm. Ritmi sən düz vurmasan, sən mənə düzgün yönətməlisən. Ritmi düz vurur, mən də oxuyum da. Sən öz bildiyin üçün ritm vursan, mən nə... Sən bizi yordun, onda sən burada otur. Öldürməyə gəlmişsən. Ay xanım, burada otur. Mən keçim ora. Sən mənə dey, mən eləyim. Olar elə. Xeyr. Bəs da indi iki xanım, iki görkəmli sənətkar, heç biz özümüzü qoyuruq qırağa. Sənə deyir ki, səndə bu çatışmamazlıqlar var. Sən elə deyirsən, götürürsünüz, götürün, götürmürsünüz, inciyəcəm. İndi incimək sizdəndir, bizdə bir şey yoxdur. O cür sənətkarlar sizə məsləhət görür. Gələn il istəsəz, ürəyini istəsə, bizi sevirsinizsə, həqiqətən də hazırlaşıb gələrsiniz. Yaxşı? Sağ ol. Günel xanım içəridə haradasa bir 15 dəqiqədir ki, keçə bilmək uğrunda mübarizə aparırdı. Amma çox təəssüf olsun. Nə düşünürsünüz? Demin o ki, nə dedilər ki, onu if elədim də mən. Bəs problem nə idi? Problem deyir ki, ritm vurur, yavaş-yavaş vurur, deyir, bu ritmi tutuq. Deyim, o ritm olsa, ansambl olsa, mən ansamblda ritmlə oxuyaram. Səhv olsa, ritmdən çıxsam, deyim, sən ritmlə çıxsam. Mən 28 ildə oxuyuram. Necə mən ritmlə çıxa bilərim? Mən ritmi bilirəm ki, 28 ildə bu sənətdəyəm. Burada ansambl yox, ritmi yox, sən mənim səsimi, burada heç bir şey yox, sən mənim səsimi eşidirsən də, səsimi qulaq asırsan. Sən mənim səsimi, görkəmi bəyənməlisən. Mənim səsim də var, görkəmi də var. Deyin, xanım, sən keçdin, məşqlərdə isə qalan şeyləri özümüz düzəldərik.
Burada şart, burada. Ama ben görürüm ki siz çok pozitif hanımsınız. Ve bu size eminim ki o kadar da təsir etmeyecek. Çünkü... Hayır, cəmiyyət məni sevir, tanımış insanım. Yeterli, siz Respublikada tanımış mıyız? Yani hal-hazırda burada narazı ayrılırsınız? Bəli, çok narazıyam. Yani benim kimi oxuyanı, görkəmli, yaraşıqlı, ondan sonra səsi olan bir müğənni tapamadı. Növbəti dəfə bəlkə yenidən sınayarsınız özünüzü. Və ən əsası yarışma deyil, həyatda qalib olmaqdır. Biz sizə həyatda uğurlar diləyirik. Çox sağ olacağım. Deyirəm, Ay Fariz, yarışmanın artıq birinci mərhələsini geridə qoydu. Təbii ki, bu müddət ərzində milli səsə qatılan hər kəs iştirakçı statusunu qazandı. Düzdür, biri yaxşı, digəri pis, hərə öz performansını bir formada göstərdi. Nübarisə ilə danışdın ki, sanki biz tamamen yarışmanı bitirdik. Hələ qarşıda bizə nə ifalar, seçimlər, həyəcan, gərginlik, göz yaşı, sevinç var. Haqlısan Fariz, hələ təbii ki, qarşıda bir-birindən maraqlı günlərlə, efirlərlə biz izləyicilərin qarşısında olacağıq. Odur ki, dəyərli izləyicilər, siz də bizdən, Milli Səsdən və Space-dən ayrılmayın. Gələn həftə yenidən görüşmək ümidi ilə özünüzə yaxşı baxın və ən əsası bizimlə və sevgi ilə qalın. Əsas odur ki, sağlıq olsun. Görüşərik. Özünüzə yaxşı baxın.